Payızda cənub meşələri bir başqa gözəl olur. Bu gözəlliyə özünə məxsus gözəllik qatan isə əlbəttə ki dəmir ağacdır. Qırmızı kitaba düşən, dəmir kimi möhkəm olan bu ağacın yarpaqları payızda rəng çalarları ilə göz oxşayır. Dəmir ağacının yanında dayanmışıq. Bunun yarpaqlarına baxanda digər bitkilərdə xəzan vaxtı bilavasitə yarpaqlar tökülür. Amma bunlarda yarpaq rəngin dəyişəndən sonra da demək olar ki, ağac üzərində uzun müddət qalır. Bu da bunun dekorativ əhəmiyyətini artırır. Çünki bunun rəng dəyişmə xəzan vaxtında sarı rəngdən qırmızı rəngə qədər demək olar ki, o aralıqda olan bütün çalarları özündə əks etdirir. İl boyu vegetasiya dövrü keçirən dəmir ağacın gövdəsi ağır olduğundan suda belə batır. Oduncağının möhkəmliyi qədimdən insanlarda maraq yaradıb. Elə milyonçu Nobel qardaşlarının da həyatı məhz dəmir ağaca görə dəyişdi. Onlar tüfəng istehsalı ilə məşğul olan dövrdə ən yaxşı qundaq hazırlamaq üçün Lənkəran meşələrində bitən dəmir ağacın sorağı ilə Azərbaycana gəlirlər. Sonradan hadisələr elə cərəyan edir ki, İsveçli qardaşlar neft sahəsində ölkəmizdə böyük sərvət qazanırlar. Bunlar tək və yaxud da tək nisbətən geniş olan ərazidə bitəndə böyük çətir əmələ gətirirlər. Meşədə isə əsasən yaruslar üzrə götürəndə ikinci mərtəbədə bunlar qərar tuturlar. Materialının möhkəmliyi səbəbindən bir vaxtlar dəmir ağac maşın qayırmada, toxuculuqda geniş istifadə olunub. Hətta gövdəsinə mismar vurmaq mümkün olmur. Dəmir ağac cənub bölgəsinə gələn yerli və əcnəbi turistlərin, elm adamlarının da diqqətini çəkir. Bu yeganə bitkidir ki, bunların gövdə hissəsində hər hansı bir səbəbdən sınıq və yaxud da zədə varsa, o bitki öz həyatiliyini saxlayır, inkişaf edir. Yəni o zədə onu sıradan çıxarda bilmir. Dəniz səviyyəsindən 400-600 metrə qədər yüksəkliklərdə rast gəlinən bu ağacın yarpaqları sıx olduğu üçün altında daim rütubətlilik olur. Yarpaq və kötüyündə turşuluq çoxdur və buna görə də kölgəsində bitki örtüyünə rast gəlinmir. Dəmir ağac əsasən Hirkan Milli Parkında qorunur və bu parkın 20-25%-ni təşkil edir.